Şok şok şok. Son değerli izleyiciler, aziz dostlar, hoş gördük. Binə qəsəbəsi Uğur Marketin yaxınlığında 160-ın axırına yaxın 300-400 metr məsafə yolda asfalt yolun isə 50-60 metrində bir dənə hündür podvallı 3 otaqlı tam remont ev sizə təqdim edirəm. Bax əvvəl interneti çəkirəm. Suyu var, qazı var, işığı var. Çayı var. Bu altda əl yeri. Boy veren dərin platformdur. Baxın dərin izləyicilər. Kombidə qoyulu təhvil veriləcək. Bu da kombi qoyulacaq. Kombidə bir tərəfdən hədiyə olunacaq. Qaz yeri içəriyə qədər çəkir. Sizi soyuqsu, hər bir şey ev tam hazır olacaq. Pəncərələri şəbəkədə hamısı. Pəncərələrin reşotkaları qoyulub. Hündürlüyü. Ayaqqabılarını tutmadı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 daş. 10 daş üstündədir. Daxil olan kimi sağ tərəfdə bax bir otaq. Geniş bir otaq. O qonaq otağı kimi istifadə eləmək olur. Burada da bir otaq. Otaqlar hamısı geniş. Burada da bir geniş otaq. Burada bir dənə belə deyək ailə otağı. 3-ün 4-də. Bu otaqların ölçüsü isə 5-in 3 yarımadır. Mətbəxi yerləşir burada. Qapılar da var. Qapılar hamısı da normal keyfiyyətli qapılar. Ev yeni remontdan çıxıb. Sanitar qoşarlar sonra üzər. Bunun da bir dənə qapısı nə bax. Bu da qəşəng qazayın qapı qoyulub. Və evinin qiyməti 46 min manata satışa çıxıb. Reallıq olsa güclü bir endirim var. İnternetdə də çəkilib, aparatdır. Bizi izlədiyiniz üçün təşəkkürlər.